Uşaqlarda raxit xəstəliyi D vitamin əksikliyinə bağlı yaranan sümük skelet sisteminin deformasiyalarına bağlı olan bir xəstəlikdir. Raxitin əsas əlamətləri uşaqda baş çevrəsinin get-gedə böyüməsi, böyük əmgəyin bağlanmağında gecikmə, diş çıxmada gecikmə, aşırı tərləmə, ayaqlarda ovari, x-vari əyilmələr, döş qəfəsində qabarmalar və əksinə çökəkliklər, iştahsızlıq, narahatlıq, yuxusuzluq, fiziki inkişafdan, xüsusilə də boy artmadan ləngimə və s. kimi əlamətlərlə özünü göstərir. Əgər biz uşaqda D vitamin əksikliyinə bağlı raxitdən şübhələniriksə, mütləq obyektiv müayinə, fiziki müayinə ilə bərabər bəzi laborator testləri analizədə mütləq ehtiyac vardır. Bu testlər qanda D vitaminin təyini, kalsiumun, fosforun, ALP dediyimiz testin müəyyənləşməsi ilə dəqiqləşdirilməlidir. Müalicəsinə gəlincə, əgər uşaqda D vitamin əksikliyi biz diaqnoz laborator analizə təsdiqlədiksə, ağırlıq dərəcəsinə uyğun olaraq sutkalıq 5000-8000 bioloji vahid arası D vitamini istifadə etməklə raxiti asanlıqla müalicə edə bilərik. Yetər ki, bu diaqnoz vaxtında qoyulsun və sümük skelet sistemində deformasiyalar əmələ gəlmədən öncə müalicə başlansın. Raxitin ağırlaşmaları. Əgər raxit xəstəliyinin müalicəsi vaxtında başlamazsa, uşaqda baş çevrəsinin aşırı böyüməsi, böyük əmgəyin bağlanmağında gecikmə, dişlərdə diş çıxmada gecikmə və dişlərin vaxtından erkən tökülməsi, dişlərdə vaxtından erkən çürümə, kariyesin əmələ gəlməsi, sümük boşluğu, sümük kövrəkliyinin olması və ayaqlarda ciddi əyilmələrin əmələ gəlməsi, döş qəfəsində qabarıqlıq və ya çökəkliyin əmələ gəlməsi ki, döş qəfəsində dərin çökəkliyin əmələ gəlməsi ürək qan damar sisteminin işini də çətinləşdirir və müxtəlif bu sistemə bağlı da fəsadların əmələ gəlməsinə səbəb olur. Raxit xəstəliyinin qarşısını almaq üçün uşaqlarda raxitin profilaktikası məqsədi ilə uşaq dünyaya gəldiyi 15 gündən etibarən 2 yaşa qədər profilaktik sutkada 400-500 bioloji vahid olmaqla D vitamini istifadə edilməsi şərtdir. Bundan başqa raxitin qarşısını almaq üçün uşağın açıq havada bol olması, günəş şüalarından təmasın olması, yayda səhər saat 11-12-yə qədər, axşam saat 5-dən sonra düz düşən günəş şüaları ilə uşağın təmas etməsi çox vacibdir.